Türkiye'den Ermənistana ve Rusya'ya sert haberdarlık. Habere geçmezden evvel kanala abone olup bildiriş butonunu aktif ederek mühim haberlerden anında haberdar olabilirsiniz. Türkiye'den Ermənistana ve Rusya'ya sert haberdarlık. Ötelikleri yerine getirin. Bugün Azerbaycan Prezidenti İlham Əliyev ile Türkiye lideri Erdoğan'ın telefon danışığında sərhəddə baş veren prosesler de müzakirə olundu. Bu barədə konkret aza fikir bildirən araşdırmaçı jurnalist Asif Nərimanlı bəzi məqamlara diqqət çəkib. O, Türkiye Milli Təhlükəsizlik Şurasının dünən keçirilən iclasında Ermənistana öhdəliklərini yerinə yetirməklə bağlı xəbərdarlıq edildiyini vurğulayıb. Yanğınlara görə diqqəti daxili məsələyə yönələn Türkiye bununla tərəflərə Ermənistana dolayısıyla həm də Rusiya mövqeyini xatırladı, Azərbaycanın yanında olduğu mesajını verir. Bunun fonunda Müdafiə Naziri Zakir Həsənovun Kəlbəcər sərhədinə getməsi diqqət çəkir. Nazirin Kəlbəcərə səfərindən iki nəticə çıxmaq olar. Birincisi, Ermənistanın istəyinin əksinə olaraq Azərbaycan ordusu mövqelərindən geri çəkilməyəcək mesajı verilir. İkincisi isə Ermənistanın sərhədlərin bərpası prosesinə törədəcəyi maneələrə qarşı hərbi variantın aktuallığı diqqətə çatdırılır. İstisna deyil ki, Əliyev sərhəd istiqamətində atılacaq addımları da Erdoğanla müzakirə edib.